Bir nəfər İmam Sadiq əleyhissalam huzurunda dedi Allahu Ekber. İmam Sadiq ondan soruşdu ki, sən ki deyirsən Allahu Ekber, Allah nədən böyükdür? Dedi Allah hər şeydən böyükdür. İmam Sadiq ona cavab verdi ki, sən bu sözünü Allaha məhdudlaşdırdın. Bəli. Allahu Ekber'in mənası budur ki, sən ki dedin Allahu Ekber, Allah hər şeydən böyükdür, sən əslində bu işini Allaha məhdudlaşdırdın. Yəni çünki sən onu başqa varlıqlara müqayisə elədin. Məsələn, dedin bu da elmlidir, bu da elmlidir. Allah daha elmlidir. Sən dedin mən bu qüdrətlidir, mən qüdrətliyəm, Allah daha qüdrətlidir. Sən əksinə nədir? Sən elə bil ki, 5 nəfər qüdrətli tapdın. Bəli. Allahı onlardan üstün hesab elədin. Sən cəmiyyətdə 5 nəfər elmli tapdın, hesab elədin, 5 nəfər elmlidir. Dedin yox, Allahların daha elmlidir. Buradakı bu özü xətadır. Bu müqayisə özü yanlış bir müqayisədir. Allah zaten ikincisi olmayan təkdir. Təkdir. Əhəddir. Ona görə sifətlər də onun təkdir. Bəli, bəli. Bu dedi ki, bəs mən necə Allahu Ekber deyim? Deyirsən Allahu Ekber deyənə belə dedin. Allahu Ekber min ən yusaf. Yəni Allah təsvir olunmaqdan da uca və böyükdür. Bəli. Ona nisbət verilən hər şeydən. Ona nisbət verilən hər bir şeydən daha böyükdür. Yəni biz əgər bir nəfər elmli şəxsin elm nəzərə alsaq desək ki, mən elmə tanıyıram, Allah ondan daha elmə deyir ki, bu doğru deyil. Allahu Ekber əsl mahiyyəti budur ki, yəni Allahu Ekber min ən yusaf. Yəni Allah təsvir olunmaqdan da uca və böyükdür.